Bundan sonra bütün növ obyektlərin tikintisi və istismarına icazələrin alınması elektron formada reallaşdırılacaq. Yeni elektron sistemin istifadə qaydaları izah edilib nələrdir izləyək. Tikintiyə və istismara icazələrin verilməsini təmin edən bir pəncərə sistemi obyektlərin tikintisi və istismarı üçün icazələrin alınmasını asanlaşdıracaq. Bu il ərzində portal vasitəsilə bütün növ obyektlərin tikintisinə də icazələrin alınması mümkün olacaq. Sistemdə qeydiyyatdan keçən region istifadəçiləri üçün may ayına qədər obyektlərin tikintisinə icazələrin alınması ödənişsizdir. Bakı şəhəri üzrə isə ödənişlər tətbiq olunur. Bakı şəhərində olan istismara verilən obyektlərin isə ödəniş haqqları sistemdə kalkulator vasitəsilə göstərilir. Yəni ki, orada zonanın seçilməklə artıq istifadəçi öncədən ödəyəcək haqqını öyrənə bilər. Yevlaxda təşkil edilən təlimdə bildirildi ki, tikinti sifarişçiləri portalda qeydiyyatdan keçməklə tələb olunan sənədləri yükləməlidirlər. Həmin müraciətlərə 20 iş günü müddətində baxılacaq. Sənədlərdə çatışmazlıq yaranarsa, tikintiyə icazə verilmir və ya məlumatların dəqiqləşdirilməsi üçün tikinti sifarişçilərinə geri qaytarılır. Səhvlik olmadıqda isə tikintiyə icazə verilir. Tərəflər arasındakı müqavilədə elektron formada imzalanır. Qeyd edək ki, ekspertiza keçirilməsi tələb olmayan müxtəlif parametrli tikinti obyektləri və anbar binalarının tikintisinə 15 iş günü, istismarına icazəni isə 10 gün müddətində əldə etmək mümkündür. Nərmin İbrahimova, Faiq Kərimov, Yevlax.